Cəlilabad rayon sakini Cəfərov Əli Qismət Məhəbbətoğlu iddia edir ki, 2018-ci il avqust ayının 24-ü toy şənliyində olarkən həmkəndləri tərəfindən döyülərək xəsarət alıb. Aldığı xəsarətlərdən xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Cəfərovun bildirdiyinə görə evə buraxıldıqdan sonra Cəlilabad rayon baş polis idarəsinə çağırılıb və müstəntiq Nəcəfov İlqar Telmanoğlu tərəfindən təzyiqlərə məruz qalıb. Cəfərov Əli Qismət bildirir ki, bir neçə dövlət orqanına müraciət ərizəsi yazdıqdan sonra Cəlilabad rayon baş polis idarəsinə işə yenidən baxmaq tapşırılsa da işə baxılmayıb. Cəfərov işə yenidən baxılmağını və Cəlilabad rayon baş polis idarəsinin müstəntiqi Nəcəfov İlqar Telmanoğlunun işdən azad edilməsini xahiş edir. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti İlham Əliyeva və onun xanımı Mehriban Əliyevayadır. Cənab prezident, mən 14 avqust 2018-ci il tarixdə yaxın qohumlarım tərəfindən Cəlilabad rayon Qaracınca kəndində yerləşən Dan Ulusallıq sarayına ailəvi dəvət olunmuşdum böyük toy şənliyinə və toya getdim. Həmin toyda gec saat 21:30 radələrində həmkəndlim Həsənov Tacəddin Ələbbas oğlu, xalam oğlu Feyziyev Nizami, Feyziyev Abbasət Nizami oğlunu ayağı ilə zərbə indirdi. Bir sözlə dalağa düşdüm, mən də həmin toyda ayrıştırma vasitəsilə ayağa durdum, hayxaraçılıq edirəm ki, cəmaatın toyuna dala salmıyor. Həmin vaxt Həsənov Tacəddin Ələbbas oğlu mənim sifətimin sol nahiyəsinə və sinəmə zərbə indirdi və böyrdən, sol tərəfdən Ağayev Rahib Salih oğlu, Həsənov Tacəddin Ələbbas oğlunun xalası oğlu Ağayev Rahib Salih oğlu başımı sol gecək nahiyəsinə güclü zərbə indirdi, mən halım pisləşdi və ailəmlə evə gəldim. Ailəm maşında mənə evə gətirdilər. Həmin evdə, yaşadığım evdə mənim vəzim pisləşdiyi üçün, halım pisləşdiyi üçün mən Cəlilabad rayonunda yaşayan qohumum Əliyev Fikrət Məhərrəm oğluna zəng elədim ki, təcili mənə Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırın. Mənim vəziyyətim pisdir. Və 106 Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin 102 xidmətinə və Azərbaycan Respublikasının Baş Prokurorluğunda korrupsiya idarəsinə 161 xətt qara xəttə zəng edib şikayət etdim. Və Əliyev Fikrət məni gəldi öz maşını ilə, maşına mindirdi, ondan sonra xəbərim yoxdur. Ona bilirəm ki, mən 3 gün Cəlilabad rayon mərkəzi xəstəxanasında qalmışam, bir gün reanimasiyada. Məni Mərkəz xəstəxananın həkimləri Gülər doktor, Əlseyn doktor və Əliyağa doktor müayinə edib, mənə qapalı beyin sirkələnməsi, travma diaqnozu qoydular. Və mən və Cəlilabad rayon polis şöbəsində, cənab prezident, tədqiqat işi, araşdırma işi başladı. Tədqiqat işində Cəlilabad rayon polis şöbəsinin tədqiqatçısı Xaliq müəllim aparırdı və tədqiqat sona yetdi və istintaq İş başladı. Cinayət işi başladı olan haqqında. Cinayət işi başladı, istintaqı da Cəlilabad rayon polis şöbəsinin müstəntiqi Nəcəfov İlqar Telmanoğlu aparırdı. Bir sözlə, 11-ci ayın 15-i, 11 noyabr 2018-ci ildə məni Cəlilabad rayon polis şöbəsinin müstəntiqi Nəcəfov İlqar Telmanoğlu üzləşmə adı ilə Cəlilabad rayon polis şöbəsinə çağırdı. Üzləşmə bitdikdən sonra təxminən saat 9-10 radələrində müstəntiq Nəcəfov İlqar mənim qabağıma protokol qoydu. Dedi ki, bu protokola oxu imza at. Mən oxudum, orada 221.2.1 maddəsi ilə mənə cinayət açılmışdı və qarşı tərəf mənim varlığından biri Ağayev Rahib Salih oğluna da cinayət açılmamışdı, amma o biri vuran, Həsənov Tacəddin Ələbbas oğluna, mənə vurana cinayət açılmamışdı. Mən ona dedim ki, sən niyə buna cinayət açmayacaq? Dedi, o zərər çəkəndir. Və mənə niyə cinayət açıbsan, mən döyüləm, mən dedi, sən Ağayev Rahib Salih oğluna alamadan uşaqlar zərər çoxdan alamadan tutsan. Cənab prezident, mən müəllimə, mən vicdansız deyirəm ki, kimisə zəlil uşağın, qalışı körpəsini arabadan yıxam, niyə mən yıxmalıyam? Zəlil uşağın burada nə günahı var? Bunlar mənə böhtən atırlar, özlərə müdafiə etmək üçün. Hətta sentyabr 3, 2018-ci ildə mənim anadım Həsənov Tacəddin Ələbbas oğlu mənim həyətimə gəldi və məndən üzr istəmək məqsədi. Bu mənə gəlirəm sizə, həmin vaxt bu gəlməmişdən qabaq mən oğluma telefonumu verdim ki, video çəksin danışıqlarımızı. Və həmin danışıqda mən Həsənov Tacəddin Ələbbasova dedim ki, siz mənə vurursunuz, hələ gedib Cəlilabad rayon polis şöbəsində icra göstərirsiniz, güya mən Ağayev Rahib, sənin xalan oğlunun uşağı da aradan yıxacam. Sənə an verəyəm qardaşının cavan ruhuna, belə şey olur, dedi, olmayıb. Biz özümüzü müdafiə etmiş, şəhər atmışıq. Məni rahib öyrətdi, belə yazadı zaatda. Cənab prezident, məni döyürlər və hətta mənə şey atırlar. Cəlilabad rayonunun, Daxili İşlər Nazirinin, Azərbaycan Respublikasının qanunların aldadırlar. Cənab prezident, mən ATOZ-a görə yenə Azərbaycan partiyasının üzvünü qəbul elədim. Haqqı ədalətli ATOZ-a gördüm. ATOZ-u vicdanlı, qeyrətli bir şəxsiyyət bilirəm. Amma bugün ATOZ-dan sonra ATOZ-un qurduğu, Azərbaycan müstəqil etdiyi dövlətdə, azadlıq verdiyi bir millətdə, bugün dövlətdə
Siz işləyirsiniz və sizin hakimiyyətdə olduğunuz bir dövrdə Cəlilabad rayon polis şöbəsi və Cəlilabad rayon prokurorluğu vətəndaş döyülür, baxılmır. Vətəndaşın zərər çəkən özün atırlar içəri, şərriyirlər, təzik edirlər, həbə qorxu gəlirlər. Cəlilabadda onsuz da qanun yoxdur. Cəlilabad Kolumbiyadır. Cəlilabadda öz başlanıb monarxiya, monopoliya başlanıb gedir. Sonda onu xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.